Salam, hörmətli izləyicilər. Növbədəki məsələni araşdıraq həll edir. İki tane insanlıqə bərabərdir mötəzədə, böyük mötəzədə bu ifadənin kvadratı, dedən ayvanı tapmaq tələb olunur. İlk gedişimizdə kvadrat qalsın mötəzənin içini sadələşdirək. Bir başa da bir bölək kök attı ikiyə vurub, bölük elə yazar. Yani 8 biliyoruz 2 kök altı 7 minus kök altı 8 minus 2 kök altı 7 kök altı 2'ye hem vurdum hem böldüm ki yani kvadrat anlaşma vardı 1 bölek kök altı 2 2 adetin cemi 8 de hasili 7 o adetler 7 ile 1 de burada kökten böyle çıkar minus Yine həmin qayda qarşısı da mənfidir, işarə əksinə dəyişər. Kök altı 7-lər gedər. 1 bölək kök altı 2, vurulsun 2. Orada rasionalıqdan azad etsək, 2-lər də gedər kök altı 2. Mən sol tərəfdəki kvadratsız ifadəni sadələşdirdim. Gətirək, indi yerinə qoyaq. 2 terminiz ayrıqa. Bu ifadə hamısı buna bərabərdir. 2 tangens alfa bərabərdir 2-yə. Tangens alfa bərabərdir 1-ə. Alfa da bərabərdir 45 dərəcə. Beləliklə biz özlərimizə düşən işin ötəsindən gəlmiş olduq. Sağ olun, hoşçakalın.